Quran buyurur, cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə yaratdım. Əllamə Təbətəbai bu ayənin təfsirində deyirdi ki, ibadət tanımaq deməkdir. İnsanın yaradılış məqsədi sadəcə əməl yox, mərifətdir. Yəni Allahı tanımaqdır. İnsan bəzən düşünür, Allah məni niyə yaratdı? Axı mən istəməmişdim. Bu sual səmimi görünsə də İrfan deyir ki, sualın içində gizli bir yanlış fərz var. Yəni insan deyir mən istəmədim, amma mən hələ yox idi ki, istəsin. Şəhid Mürtəza Mütəhərri deyir ki, varlıq insana zorla verilmiş bir yük deyil. Çünki yoxluqdan varlığa çıxmaq özü bir nemətdir. Həyat rahat olanda insan bu sualı vermir. İnsan həyatın ağırlığını hiss edəndə isə varlığı sual altına alır. Ayətullah Behzət ağa deyirdi ki, cəhənnəm insanın etdiyi seçimlərin açılmış halıdır. Yəni cəhənnəm Allahın qəzəbinin nəticəsi deyil, insanın öz seçiminin nəticəsidir. Əllamə Təbətəbai deyir ki, insanın Allahla problemi çox vaxt Allahdan yox, təsəvvüründən qaynaqlanır. Yəni Allahı sərt və cəzalandıran kimi tanıyır, lakin sevgisini və rəhmətini görmür. Və bu barədə Şəhid Mürtəza Mütəhərri deyirdi ki, insanların dindən uzaqlaşmasının səbəbi də dindarların yanlış davranışıdır. İnsan yalnız öz düşündüyünü qəbul edirsə və başqa hər şeyi rədd edirsə, o artıq axtarmır, seçir. Ayətullah Həsənzadə Amili deyirdi ki, insan həqiqəti tapmaq istəyəndə əvvəl özündən biraz çıxmalıdır. Çünki dolu qab dolmur. Əslində bəzi insanlarda İslam dini qıcıq yaratmır. İslamın təqdim olunma tərzi qıcıq yaradır. Quran özü dini belə təqdim edir. Biz səni yalnız aləmlərə rəhmət olaraq göndərdik. Bu ayədə dinin əsası qoyulur, yəni rəhmət. Əgər bir insan dinlə qarşılaşanda sıxıntı hiss edirsə və ya daim günahkar kimi təqdim olunursa, o zaman problem dinin özündə deyil, onu daşıyanların halındadır. Şəhid Mürtəza Mütəhərri deyirdi ki, insanların bir qismi Allahı inkar etmir. Onların inkar etdiyi şey onlara yanlış təqdim olunmuş Allah anlayışıdır. Yəni insan bəzən Allaha yox, onu qorxu və təzyiq üzərindən tanıdan təsəvvürə qarşı çıxır. Ayətullah Behzət ağa ilə bağlı nəql olunur ki, yanına gələn insanlar hətta çox günahkar olsalar belə, o insanı günahı ilə əzmirdi, qəlbini oyadırdı. Çünki bilirdi ki, insanı dəyişən qorxu yox, oyanışdır. Ayətullah Həsənzadə Amili də deyirdi ki, insanı Allaha aparan yol əvvəl onun qəlbini qırmaqdan yox, onu anlamaqdan keçir. Ariflər əvvəl dinləyirdilər, sonra hiss edirdilər, ən sonda isə danışırdılar. Ona görə də sözləri təsir edirdi. Əllamə Təbətəbai deyirdi ki, həqiqət axtarışı yalnız məlumat toplamaq deyil, özünü dəyişməyə hazır olmaqdır. İnsan həqiqəti axtarır, amma əgər eqosunu qoruyursa, öz fikrini buraxmaq istəmirsə və yalnız özünə uyğun olanı qəbul edirsə, artıq həqiqəti yox, özünü təsdiq etməyi axtarır. Belə insan isə axtardıqca sərtləşir. Lakin başqa biri bəlkə yanılıram deyə bilirsə, öyrənməyə açıqdırsa və özünü dəyişməyə razıdırsa, axtardıqca yumşalır və dərinləşir. Ola bilər bir insan dini qəbul etmir, amma müzakirədə də sərhəd